Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə Rusiyanın səfiri Andrey Karlov, yəni Rusiyanın Türkiyədəki səfiri Andrey Karlovun öldürülməsini və bundan doğan məsələləri müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Hörmətli Elxan Şahinoğlu, Atlas Araşdırma Mərkəzinin rəhbəri, xoş gəlmişsiniz Elxan bəy. Və hörmətli Rövşən Əhmədli, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, xoş gəlmişsiniz Rövşən bəy. Təşəkkür. Elxan bəy, ilk sualı sizə ünvanlamaq istəyirəm. Biz bildiyimiz kimi Rusiyanın Türkiyədəki səfiri Andrey Karlovun zalda ictimaiyyət nümayəndələrinin gözü qarşısında öldürülməsi dünya ictimaiyyətinin və dünya gündəmin dəyişən hadisələrdən biri oldu. Siz necə qiymətləndirirsiniz bu hadisəni? Hissəsinə bu gözlənilən hadisədir. Yəni bu olmasa da hardasa Rusiyanın maraqlarına qarşı bir belə bir aksiya həyata keçiriləcəkdir. Çünki Rusiya Suriya müharibəsində faktiki iştirakçıya çevrilib. Hələbin ələ keçirilməsi uğrunda savaşda əsas iştirakçılardan biridir. İran və Əsəd rejimi ilə ittifaq yaradıb, amma ona qarşı güclü bir müxalif bir koalisiya var idi. Və elə bu günlərdə Moskvanın özündə neçə silahlı qrup zərərsizləşdirildi ki, Moskva və Sankt-Peterburq şəhərlərində terror həyata keçirmək istəyirdilər. Və bu hadisə də çox təəssüf ki, baş verdi. Müxtəlif versiyalar var. Əsas sual ondan ibarət ki, hər zaman belə qətildən sonra bu kimə sərf edir? Bu sual bu gün də səslənir. Müxtəlif versiyalar səslənir ki, Amerika Birləşmiş Ştatları, Fətullah Gülen, PKK, YPG, PYD ya bunların hər hansı biri maraqlı ola bilər qətən. Niyə? Əsas məqsəd Rusiya ilə Türkiyənin arasını vurmaq, münasibətləri gərginləşdirmək. Çünki bilirsiniz ki, Türkiyə Rusiya təyyarəsini vurandan sonra münasibətlər son dərəcə gərginləşmişdi və sonra Türkiyə üzr istədi. İndi münasibətlər normallaşma məcrasına daxil olub. Yəni hətta ən yaxşı vəziyyətə yüksəlib demək olar. Amma mən dünən də elə bu qətldən sonra ilk proqnozum belə oldu ki, bu münasibətlərə zərər yetirməyəcək. Və belə də oldu, çox yaxşı aldı ki, Rusiya özünü soyuqqanlı apardı və dedi ki, bu əslində onlar da eyni sözü dedilər ki, hədəf bizimlə Türkiyə arasını vurmaqdır. Türkiyə də özünü soyuqqanlı apardı. Və artıq bu gün də Rusiya, Türkiyə, İranın Xarici İşlər və Müdafiə Naziri bir araya gəlib fikir mübadiləsi aldı. Yəni əgər əsas məqsəd kimlərinsə məqsədi bu qətllə Rusiya ilə Türkiyə arasını vurmaqdırsa bunu bacarmaqdır. Təşəkkür edirəm. Rövşən müəllim, siz necə düşünürsünüz? Və nəzərə alaq ki, bu günləri həm də Rusiya, İran, Türkiyə Xarici İşlər Nazirlərinin görüşü nəzərdə tutulurdu. Elə bir günün öncəsi belə bir hadisənin baş verməsini siz necə qiymətləndirirsiniz? Təşəkkür edirəm. Əvvəla, təbii ki, bunun bir dənə adı var, bu beynəlxalq terrorizmdir. Amma bu bir daha Türkiyənin demək, təhlükəsiz xidmətində çox ciddi qüsurların olduğunu və çox böyük boşluqların olduğunu bir daha göstərdi. Yəni, səfiri ictimaiyyətin gözü qarşısında tam axıra kimi izləyərək və 11 atəş açıb, bunun 8-i də səfirə dəyir. Və yəni, bu bir qədər özə bunu həyata keçirdən belə yazılarına görə yəni 22 yaşda bir gəncdir. Yəni, mən də razıyam ki, bütün bunlar Türkiyə-Rusiya münasibətləri, eyni zamanda da Türkiyə-Rusiya-İran Xarici İşlər Nazirinin Moskvadakı görüşləri öncəsi təbii ki, buna hesablanmış bir teraktdır. Amma ilkin versiyalarda da yəni bu həm görüşün baş tutmasına, həm də ki, gözlənilən gərginliyi yaradacaq münasibətlər, Türkiyə, demək, Rusiya münasibətləri, yəni bu baş vermədi. Təbii ki, Erdoğanın yəni, hadisə baş verən kimi buna reaksiya verməsi və bunun Türkiyə-Rusiya münasibətlərinə, yəni burada Türkiyə və Rusiya münasibətlərini pozmağa hesablanmış bu aksiyanın baş tutmayacağını və Putinin də reaksiyası yəni müsbət oldu. Eyni zamanda hər iki dövlət bu məsələnin araşdırılması üçün demək, Rusiya tərəfindən də o mütəxəssislərin iştirakı məsələsini də razılaşdırdılar. Təbii ki, mən də razıyam ki, bütün bu məsələlər regionda baş verən proseslər ilk növbədə Suriya məsələləri ilə əlaqədərdir. Yəni, Suriya məsələsində bugünləri Rusiya, İran və eyni zamanda da bugünləri mən də Şahin bəyin dediyinə razıyam ki, Hələb məsələsində də yəni artıq hesablaşmalı olduqları halda, yəni bundan barışmayan qüvvələr də var. İndi bilirsiniz, əslində yəni bunu kim törətdi bir məsələdir, amma bunun arxasında hansı qüvvələr durur, təbii ki, bunu da yəni sadalayırlar.
kim durmağından asılı olmayaraq, yəni bu kimi Qaysəri'də bundan əvvəl baş vermiş, yəni bu teraktı nəzərə alçıq. Bundan əvvəl yəni Türkiyədə ardıcıl olaraq bu terror hadisələrinin baş verməsi sanki Türkiyəni terrorla çökdürmək niyyəti qoyublar qarşılarına. Təbii ki, yəni həm Türkiyə iqtisadiyyatına çox böyük yəni ziyan vurur və Türkiyə deyək ki, həmişə belə deyək də ki, zəngin olan bu turist səyahətləri, yəni ölkə bu dəqiqə çox ciddi surətdə elə bil ki, boşalıb Türkiyə və hər an, hər yerdə elə bil ki, insanlar bir terakt qorxusu, yəni terrorla üz-üzədirlər. Yəni bütün bunlar təbii ki, təəssüf edicidir, amma hər halda bunun arxasında çox ciddi qüvvələr dayanır. Bu yalnız hər hansı bir gəncin belə deyək ki, qisas aktı deyil idi. Təşəkkür edirəm. Elxan bəy, belə deyək də, əslində biz bunun arxasında kimlər durur və bu hansı problemləri yarada biləcək, bu mövzu ilə bağlı suallar verəcək. Amma mənim üçün bir şey maraqlıdır ki, Rövşən müəllim də ona izah elədi və toxundu və dolayısıyla Türkiyədə təhlükəsizlik xidmətinin çox zəif olduğunu işarə elədi. Nə baş verir? Yəni, zalın ortasında bu necə gəldi girdi? Mən hesab etmirəm ki, hər hansı bir ciddi bir təhlükəsizlik problemi olub. Birincisi, səfir ora özü belə deyək, qorumasız gəlir. Bu, birinci səfirin səhlənkarlığı olur. Belə Rusiyanın səhlənkarlığı ki, bu Rusiya, sən Suriya müharibəsində iştirak etsən, bilsən ki, hədəf alınsın, sən səfirləri qorumasın. İkincisi, həmin adam polis olur, polis vəsiqəsi ilə keçib içəri. Kimin ağına gələ bilər ki, polis vəsiqəsini içəri keçən adam qatil ola bilər. Bu bir. İkinci məsələnin digər tərəfi də var. Rövşən bəy söylədi, yəni mən də. Yəni polis istənilən yerə girə bilərmi? Yəni bunun təhlükəsizliyi cavab deyil. Sıradan bir polis olmuyor bu. Yəni Ankara xüsusi təyinatlarından biri olub bu. Yəni vəsiqəni göstərib və keçib içəri. Düzdür, orada ola bilsin ki, bu məsələ biraz daha şəffaf və detallı araşdırıla bilərdi. Amma bu bir. İkinci məsələnin digər tərəfi də var. Mən də fikirləşirəm, mən bu versiyaları oxuyuram. Hətta dünən bütün günü Rusiya və Türkiyə ekspertlərinin rəylərinlə də tanış oldum mən. Əsas onlar ortaq fikri bundan ibarətdir ki, bəli, məqsəd olub ki, Türkiyə ilə Rusiyanın arasını vurmaq. Amma bilirsiniz, bu Türklərin bir yaxşı sözü var, komplo teoriləri. Birinci Dünya Savaşı da məhz belə bir güllə atışından sonra başladı. Amma burada bir insan faktoru da ola bilər. Yəni, bu insan polisdir. Hər gün televiziya ekranlarında Suriyadakı qətliamları izləyir. Uşaqların qətliamı, Rusiyanın bombardmanları, və yaxud görür ki, Rusiya səfirliyin qarşısında Ankara'da da insanlar etiraz yürüyüşü keçir. Yəni, beyin dözməyə də bilər. Yəni, insan faktoru da olar və beyin dözməyə də bilər və səhərsi qərar verə bilər ki, mən intiqam almalıyım. Və bu intiqam hissi ilə gedib səfiri... Ən rahat yolu və ən şanslı tərəf. Yəni, bu versiyada biz inkar edə bilməliyik. Amma yenə də o sual gündəmdə qalır ki, bəli, bəlkə onun arxasındansa qüvvələr olur, bəlkə hansısa terrorçu təşkilatla əlaqəsi olur. Amma mən burada yenə də təkrar edirəm. İnsan faktorunu da kənara qoymaq istəyirəm. Çünki Suriyada müharibənin dəhşətləri hamıya təsir edir. Və Türkiyə artıq bunun haqqında da biraz məncə düşünməlidir. Çünki məsəl üçün o hamı, məsəl üçün televiziya ekranlarında bütün o reportajları izləyirib. İstənilən insana insan, uşaqların qətliamı mənfi təsir edə bilər. Və bu insan da görünür, məsələn, bundan çıxış edərək belə bir qətliamı həyata keçirməyə planlaşdıra bilərdir. Siz necə düşünürsünüz? Biz həm də qeyd olunur ki, bu günlə İran, Türkiyə, Rusiya Xarici Nazirinin görüşləri nəzərdə tutulurdu. Bu məsələdə İranın mövqeyin sizcə nədən ibarət olacaq? Təbii ki... Yəni, həm də ona görə bu sualı ünvanlayıram ki, Suriya məsələlərində birbaşa İranın da orada aktivliyi nəzərə çarpır. Bilirsiniz, Suriya məsələsində baxır kim haradan yanaşır və necə yanaşır. Və Suriyaya heç bir dəxli olmayan, Suriyadan minlərlə kilometr uzaqda olan, yalnız bu regionda maraq olan dövlətlərin, yəni bu günlərin burada bir od qalıyıblar və təbii ki, həmişə də sual doğru ki, Suriyada kim kimlə vuruşur? Kimdir vuruşanlar? Üzbəz duranlar kimdir? Bilirsən, nə cür təqdim eləməyindən asılı olmayaraq, nəticə ortada olacaq. Nəticə nədən ibarətdir? Bu günlərim hər yerdə təqdim edirlər. Bu günlərim təbii ki, biz də Azərbaycan da işğala məruz qalmış ölkəyik. Biz öz ölkəmizi əgər terrorçulardan təmizləyiriksə, bu hər hansı qarşı millətə qarşı və yaxud dövlətə qarşı olan hərəkət deyil. Bu bizim beynəlxalq hüquqla da Azərbaycana verilmiş haqdır və biz bu işi həyata keçirə bilərik. Və bu günlərim deyək ki, regionda maraq olan hər hansı bir dövlət isə əks tərəfə güc verirsə və
o tərəfi də haqlı hesab eləmək istəyirsə və belə deyək də ki, müxtəlif bahanələrlə Azərbaycanı günahkar çıxartmaq istəyirsə, buna da baxır kim hansı tərəfdən yanaşır. Suriya məsələsində əvvəldən də məsələ aydın idi, açıq idi, ortada idi. Bu günlərim demokratiya deməklə, yəni bu günlərim demokratiyanı müdafiə edirəm deməklə, yəni məsələlər həll olunmur. Dəfələrlə sübut olundu ki, Türkiyədə bu demək Türkiyə savaşında bu terroristlər tərəfindən yaralananlar bir abası Türkiyənin müəyyən demək xəstəxanalarında, hətta demək İsraildə müalicə olunub təzədən döyüş meydanlarına qayıdır. Bunu bizim mətbuat xəbər vermir. Bunu Türkiyə mətbuat xəbər verir. Və Türkiyədə yəni bunlar elə belə adi bir qüvvə deyillər. Yəni bunlar mütəşəkkil hazırlanmış yəni qüvvələrdir və bu günlərim birbaşa Suriya xalqına qarşı vuruşurlar. Yəni müxalifət adı altında müxalifəti silahlandırıb, silahlı müxalifət güya ki rejimlə eyni ssenari İraqda da gedirdi. Səddam Hüseyn rejimi ilə mübarizə aparır. Səddam Hüseyn neçə ildir yoxdur. Bəyəm İraqda sülh yaranıb və yaxud İraqda xalqın iradəsi ilə hakimiyyət formalaşa bilib. Yəni məsələyə bu cür yanaşmaq mən hesab eləmirəm. Doğru deyil. Ona görə də təbii ki İranın da burada öz marağı var. İran da bu regionda yəni nə geri çəkilmək, nə də ki Suriyanı kiməsə belə deyək də ki güzəşdə getmək fikri yoxdur. Rusiya yəni açıq şəkildə tərəf olaraq hərbi kontingenti ortada olaraq hərəkət eləyir. Amma çox maraqlıdır ki Türkiyə eyni zamanda NATO-nun üzvüdür və Türkiyə ərazisində NATO-nun hərbi bazası yerləşdiyi halda neçə ildir Türkiyənə Kürt məsələsi həll eləyə bilmir. Nə terrora qarşı mübarizədə sanki yəni Türkiyədə artıq terror adi yaşam tərzinə çevrilir. Elə bil ki hər gün Türkiyədə baş verən terrora bir növ hamı alışıqlıq eləyib. Yəni bu kiminsə psixoloji durumundan xəbər vermir. Bu kimlərinsə bu regiondakı yəni marağından xəbər verir. Yəni bir fərd deyək ki baxırsa bu günlərim nə qədər yəni montajlar çıxır ki yalan səhnələr yəni səhnələşdirirlər burada uşaq qətliamı nəvim onu öldürdülər bunu asdılar sonra məlum olur ki bunlar hamısı yəni montaj olunmuş səhnələrdir insanların beyinlərini yumaqdan ötürü yəni hazırlanmış yəni reportajlardır amma əslində mən elə bilirəm ki adi insanlar da belə baş verənlərin fərqindədirlər təbii ki biz bundan çox üzgünük yəni Türkiyədə hər gün terror hər gün qurban Bunun, yenə deyirəm, arxasında fərdin psixoloji durumunun pozulması deyana bilməz ki. İndiki halda isə bu neçə dəfə bu hadisələr baş verib. Hər bir halda da yəni deyilir ki, biz bunu çözəcəyik, biz bunun günahkarlarını tapacağıq. Amma bu seriya davam eləməkdə gedir. Və bundan çıxış eləyərək düşünmək olar ki, yəni doğrudan da o əvvəldən də yəni Erdoğanın ki apardığı mübarizədən nə qədər bu sistemə yəni dolmuş xüsusi yəni bu həmin o indi FETÖ desələr də amma zaman var idi hamısı xocam deyirdi. Yəni bu da bir başqa mövzudur. Amma hər halda bu çox belə deyək də mütəşəkkil şəkildə təşkil olunmuş terror aksiyalarıdır. Fərdə bağlılığına inanmıram. Təşəkkür edirəm. İlham əlim, Buyurun. Yəni bəli, Azərbaycan biz olaraq Mən məsələn sualım elə onun davamı olaraq sual verəcəyəm. Çünki Rövşən çox önəmli məsələlərə toxundu. Mən də mövqeyimi bildirmək istəyirəm. Buyurun, buyurun. Əlbəttə. Biz Azərbaycan olaraq Dağlıq Qarabağ münaqişəsi baxımından bütün bu cür oxşar dünyada baş verən münaqişələrə ərazi bütövlüyü baxımından çıxış edir. Amma məsələ burada fərqlidir Suriyada. İran ikiyüzlü siyasət yürüdür əslində bölgədə. İran ona görə Suriya hakimiyyətini ona görə müdafiə etmir ki, hansı ədalətli mövqeydən çıxış edir. Məsələcilikdən çıxış edir. 5 il öncə Suriyada terrorçu yox idi. Suriyada insanlar küçələrə axışdı və müəyyən insan haqları ilə bağlı tələblər irəli sürdü. Cavab necə oldu? Ordu üzərlərinə göndərildi, qətliamlar baş verdi və ondan sonra terrorçular, bəli, həmin o beynəlxalq terrorçular boşluqdan, məqamdan istifadə edərək Suriyaya doluşdular. Amma düşünürəm ki, ilkin məqamda müəyyən islahatlara gedilsəydi, o indiki müxalifətlə, hansı ki sonra silahlı müxalifət, müəyyən dil tapılsaydı, bu cür problemlər məncə aşmaq olar. Və mən Suriyada iki qüvvəni bir-birindən ayırmaq istəyərdim. Var beynəlxalq terrorçular, bəli, Daiş, Əl-Nusra və onların törəmələri ki, onlar insanları qətlə yedilər. Amma var da müxalifət də var, onu da danmaq olmaz. Və demək olmaz ki, Türkiyə bir başa bütün Suriyada savaşan bütün terrorçulara dəstək verir. Türkiyə elə bir dəstək vermir.
Türkiyə necə terrorçuya dəstək verir ki, öz Ankara və İstanbulda partlayışlar həmin terrorçuya həyata keçir? Yəni, ağlı kəsmirmi ki, DAEŞ-ə verəcəyi silah ona qarşı çevirə bilər? Türkiyə, bəli, Suriyadakı müxalifədə dəstək verir. Fikir verin, Türkiyənin ordusu indi Suriyanın müəyyən bir hissəsini bufer zonası yaradır. Həmin zonada DAEŞ yoxdur. Həmin zonada Suriya Azadlıq Ordusu var ki, onlar da ordudan qopma olan birləşmədir. Bəli, zəifdirlər onlar, onu danmaq olmaz. DAEŞ onlardan xeyli güclüdür. Yəni, Türkiyə Suriyada azad ordunu müdafiə edir. Bəli, müdafiə, amma demək olmaz ki, bütün o terrorçular Türkiyədə özlərinə yuva qurublar, orada gedirlər, dincəlirlər, xəstəxanalarda müalicə olunurlar. Müəyyən şübhələr var idi ki, Türkiyə sərhədində müəyyən şəffaflıq var. Hətta Azərbaycandan da neçə nəfər getdi, DAEŞ-ə qoşuldu məsələn. Amma sonra o sərhəd qapandı və heç bir iddia doğru, məsələn, Rusların da bir iddiası var idi ki, münasibətlər gərginləşəndə Türkiyə DAEŞ-ə silah verdi. Türkiyə dedi, fak qoyunurdu. Fak qoya bilmədilər. Nə İran qoydu, nə də Rusiya qoya bilmədi. Ona görə Rusiyanın da davranışı bəllidir. Rusiya niyə Əsədi müdafiə edir? Onun gözünə qaşına vurulmayıb ki. Orada onun hərbi bazası var. Atası ilə də müttəfiq idilər. Və yaxın şəhərdə yeganə hərbi bazası. Rusiya anlayır ki, Əsəd getsə, sabah onun yerinə gələcək şəxs Rusiya ilə əlaqələri zəiflədə bilər, həmin bazanı da oradan çıxara bilər. Eləcə də İran. Suriya yeganə ərəb ölkəsi idi ki, İran-İraq müharibəsində bəli, İrana dəstək verdi. Və İran da görünür özündə mənəvi borc bilərək həmin o Əsəd rejiminə dəstək verir. Niyə? Çünki İran illər uzunu Suriya üzərindən Hezbollah təşkilatına, Həməs təşkilatına silahlı dəstək verir. O da düşünür ki, real olaraq, real politik siyasətindən çıxış edər ki, Əsəd rejimi getsə artıq Hezbollah və Həməs təşkilatına əlaqəni itirə bilər. Yəni burada sırf Rusiya və İran ədalətli mövqedən çıxış edərək Əsədə dəstək bilir. Özlərinin siyasi maraqları var ki, onu qorumağa çalışırlar. Siz necə bu məsələyə münasibət mən bayaq da qeyd elədim. Bilirsiniz, burada təəssüb mövqeyindən çıxış eləmək yox, reallıq mövqeyindən çıxış eləmək lazımdır. Və bu günlərim biz bunu öz mətbuatımıza istinadən demirik. Bunu bütün türk mətbuatına istinadən deyirik. Yəni, təbii ki, orada da hər halda bu barədə bizdən fərqli olaraq daha belə deyək ki, açıq və aydın yazılar və verilişlər yedir. Əslində təbii, hər kəs öz marağın, yəni hər bir dövlət öz marağından çıxış eləyərək, heç kim burada ədalət əgər olsaydı, elə Azərbaycanın əraziləri 25 ildən artıq əgər işğaldadır, yəni əgər dünya bunu beynəlxalq hüquq sistemi bu gün işləsəydi və bu günlərdə oradan da ədalət ortalığa qoyulsaydı, yəni biz də bu qədər şəhid və bu qədər də yəni torpaqlarımızı itirməzdik ki, hər bir dövlət təbii ki, öz marağından çıxış eləyir və öz marağından da çıxış eləmək təəccüblü deyil. Amma söhbət nədən gedir? Söhbət bundan gedir ki, bu beynəlxalq koalisiya heç yerə sülh gətirmir. Yəni, güya ki, Suriyada müxalifəti dəstəkləmək adı ilə yəni, Suriya xalqına səadət gətirmək istəyirlər və yaxud o ölkəyə ədalət gətirmək istəyirlər. Bəlkə İraqa gətiriblər o ədaləti, o demokratiyanı. Bilirsiniz, bəlkə Əfqanistanda nəyəsə nail olublar. Hər bir xalqın özünün yəni bu günləri zorla nəyisə dəyişdirməyin mümkün olmadığı artıq göz qarşısındadır. Və təbii ki, Ərdoğan siyasətinin də əvvəlki hakimiyyətin ilk dövrlərindəki Ərdoğan, sonraki dövrdə yəni Ərdoğanın Mərmərə gəmisində baş verənlər və o bugünkü mövqeyi tamamilə fərqli-fərqli mövqelərdir. Və Türkiyənin deyək ki, Türkiyədə müəyyən o şərgələrdə Rəşəm bu mövqeyini dəyişməyi nədən asılıdır? Türkiyədə ümumi vəziyyətdən asılıdır, yoxsa ki qərbin təsir imkanları var? Təbii ki, yəni Türkiyə bu günləri Türkiyə üçün ayrılmış belə deyək də vəzifəni Ərdoğan komandası tam gücü ilə yəni həyata keçirə bilmədilər və ciddi sorumluluqlar yarandı. Türkiyə üçün ayrılmış vəzifəni deyəndə nə? Türkiyə bəli, Orta Doğuda da yəni söz sahib olmaq, önə çıxmaq, Ərəb ölkələrində, Ərəb müsəlman ölkələrində lider rolunda çıxış eləmək kimi yəni çox böyük bir yəni onun istər Suriyə ilə əvvəlki münasibətlərinə baxaq. Əsəd ilə Ərdoğan qardaş, bəli çox. Sonra getdi Misirdə, yəni nə cür qarşıladılar. İndi bugünkü görək Misirdə baş verən hadisələr, Suriyada baş verən hadisələr, İraqda və bu Ərdoğana, yəni söhbət bu günlərim Ərdoğanın apardığı siyasətdən gedir. Və heç kim də bunu dana bilməz ki, Suriya ərazisində həmin bu silahlılar xüsusi düşərgələrdə hazırlanıblar. Yəni istəyirsən bunu Türk PKK-sı ilə əlaqələndir, istəyirsən IŞİD ilə əlaqələndir, istəyirsən nə bilim TAK-la, yəni İstanbullar hamısı
təşkil olunmuş, belə deyək də ki, böyük gücün ortalığa qoyduğu fiqurlardır. Əslində, yəni, bula hər kəs də öz marağından çıxış eləyir, bu hərəkəti eləyirlər. Amma demək olmaz ki, Türkiyənin indiki düşdüyü vəziyyətdə bəli. Onun bilavasitə Suriyaya qarşı münasibətdə fərqli-fərqli mövqeylər ortalığa gətirdiyi və bu Kürt məsələsində ortalığa çıxan yeni problemlər və eyni zamanda da belə deyək də ki, bunların güya ki, biri daha ədalətlidir, deyək ki, Suriya ordusu formasında biz onu müdafiə edirik, müxalifətdir. Əslində, yəni, yenə deyirəm, çox təəssüf ki, biz də Azərbaycan da daxil olmaqla beynəlxalq hüquq sistemi işləmədiyinə görə bu günlərin biz də ərazisi işğal altında qalmışıq. Çox təəssüf ki, Elxan bəy də buna münaqişə deyir və heç zaman mən bu münaqişə sözünə razılaşmam, çünki təcavüz var. Bir tərəf digər tərəfin tarixi vətəninə təcavüz edib, torpaqlarını işğal edib. Münaqişənin iki tərəfi olar. Azərbaycan münaqişə tərəfi deyil. Azərbaycan təcavüzə məruz qalmış tərəfdir. Ona görə də təcavüzkarla nə cür rəftar eləyərdilərsə, beynəlxalq hüquqda təcavüzkara qarşı hansı sanksiyalar tətbiq olunursa, niyə Ermənistana qarşı həmin sanksiyalar tətbiq olunmur? Əgər dünyada ədalət və beynəlxalq hüquq varsa, ona görə də yəni, bu münaqişə dövr əslində yəni təcavüzdür. Sizcə Suriyada baş verən proseslərdə, çünki bunu mən Suriyada ona görə fokuslaşırıq ki, bizim müzakirəmiz. Son 5 ildə regionda və yaxın şərqdə baş verən bütün proseslərdə Suriyanın ya birbaşa ya da dolayısıyla əlaqələri olur. Ya bunu əlaqələndirirlər ki, Suriyada baş verən proseslərə görə məsələ bundan ibarətdir. Qərbin burada maraqları sizcə Daiş və IŞİD deyiriz, IŞİD, Ən-Nusra və başqa təşkilatlar fonunda təmsil olunur, yoxsa qəribin burada münasibəti necədir, maraqları hansı formada? Qəribin çox böyük səhvləri var, amma fikirlə razıyam. Yəni, əslində Daiş də qəribin məhsuludur, Al-Qaida da qəribin məhsuludur. Mən o fikirlə də razıyam ki, İraqda bəli, Səddam diktator idi, amma yıxıldı yerində nə yarandı? Üç yerə bölündü, Şiyə bölgəsi, Sünni bölgəsi, Kürt bölgəsi, terror yarandı, Daiş elə məhz o dövrdə yarandı. Liviyada da diktatoru yıxdılar, yerində yenə də 3-4 bölgə əmələ gəldi. Amma məsələ burasındadır ki, Suriyada, Liviyanın özündə də, İraqın özündə də. Yəni, qəlb ilk gündən müdaxilə etmədi hadisələr, Suriyanın özünü götürür. 5 il bundan qaba məgər Suriyada Daiş var idi, məgər Suriyada Səudiyyə Ərəbistanın maraqları, Qətərin, Türkiyənin maraqları var idi. Türkiyə özü Suriyanın razıb dövründə dəstək edir, o gündə, bu gündə. Sadəcə, yəni, vətəndaş itaətsizliyi başladı, mitinglər başladı, mitinglərə qarşı zor üsullardan istifadə edir, insanları tələf etdilər, kimyəvi bombalardan istifadə etdilər, qarşı tərəf silahlandı və o biri tərəfdə də Daiş kimi terrorçu qruplaşma boşluqdan istifadə edir, sərhəd də yoxdur, İraqla Suriyanız. Sərhədi keçdi və onlar da savaşa başladılar, onlar da böyük qətliyamlara başladılar və vətəndaş müharibəsi qaldı kənarda, dünya beynəlxalq terror kimi bir təhlükə ilə üz-üzə qaldı. Yenə təkrarlayıram, Azərbaycan bəli, Azərbaycanın da Dağlıq Qarabağ kimi bir problem var. Biz bütün məsələlərə ərazi bütövlüyü məsələsindən çıxış edirik. Amma yenə təkrar edirəm, burada ərazi bütövlüyü məsələsi ayrı, daxildə, Suriyanın daxilində baş verən məsələlər fərqlidir. Bizim də narahatlığımız var orada baş verən, çünki elə bir uzaq bölgə də deyil. Və yüzlər Azərbaycan vətəndaşı gedib qoşulub, məsələn, həmin o terrorçu təşkil olunur. Hətta yüzlərlə meydi gəlib orada, yəni öldürülür. Bəli, meydi gəlib. Bu bizim üçün də müəyyən təhlükələr yaradır. Azərbaycanın özü də elə bir bölgədə yerləşir ki, bizim də müxtəlif istiqamətlərdən təhlükələrlə üzləşmək ehtimalımız var. İkiyüzlülükdən danışırıq biz beynəlxalq siyasətdə. Məsələn, bir nümunəsini bu gün görürük ki, məsələn, bir tərəfdən İran kimi dövlət Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir. Bəli, biz bunu müsbət qarşılayırıq. Amma görürük ki, məsələn, sabah İran prezidentinin Yerevanda görüşü var. Ermənistana rəsmi səfəri başlayır. Böyük layihələr imzalayacaq. Yaxşı, sən bir tərəfdən mənim ərazi bütövlüyümü dəstəkləyirsən, bunu elan edirsən. Digər tərəfdən gedib işğalçıya münasibətlər qursan. Deyirsən ki, qonşu dövlət. Yaxşı, belə olan halda İsrailin baş naziri bura Azərbaycana gələndə niyə bu prosesə qarışırsan? Bu sənin məsələn deyil. Amma biz deyəndə ki, sən niyə Ermənistanla əlaqə qurursan, o da deyir ki, bu sənin məsələndir. Yəni dövlətlər bir-birinin işinə qarışmasa mən o fikirlə razıyam. Daha yaxşı olar. Amma məsələ burasındadır. Yəni vətəndaş itaətsizliyi daxildə başlayanda, qiyam başlayanda istəsmə bölgədə müxtəlif oyunçular əmələ gəlir. 5 il bundan qabaq Suriyada heç bir oyunçu yox idi. İndi görün nə qədər oyunçu var. Və ölkə tarmar olub və mən inanmıram ki, Suriya ərazi bütövlüyünü təmin olsun. Türkiyə var, Rusiya var, İran var, Hezbollah var, Daiş var, Səudiyyə Ərəbistanı, Qətər. Yəni saymaqla da bitməyi bilmir. Ona görə düşünürəm ki, indi hələ doğrudur, Suriya ordusunun nəzarətinə keçsə də, Rusiya müəyyən qələbəsini qeyd etsə də, indi mən də ümid edirəm ki, Moskvada görüş müsbət nəticələnəcək,
İran, Türkiyə və Rusiya çalışacaqlar ki, hansısa bir ortaq məxrəcə yaxınlaşsınlar. İlham bəy, bir sual sizə burada ünvanlayayım ki, çünki 2008-ci ildə hesabatlarında müsəlman ölkələrin arasında Suriya ən tolerant ölkə kimi, yəni keçirdi, adı hallanırdı. Yəni orada həm də başqa ölkələrdən fərqli olaraq xristianlar, yahudilər və məzhəblər arası bir neçə məzhəblər. Amma ona qalsa Liviyanın özü ərəb ölkələri içində ən inkişaf etmişlərdən biridir. Sosial böyük təminatları var. Hər bir gənc gedib rahatlıqla dövlət hesabını Avropada oxuyur. Amma yenə də görürük ki, daxildən problemlər çıxır, narazılıqlar çıxır, etirazlar qalxır. Yəni mən sualı onu istiqamət ona soruşmaq istəyirdim ki, 2011-ci ilə qədər Suriya əhalisinin hər hansı bir ciddi hökumətə qarşı etirazın müşahidə olunmadığı halda nədən birdən etiraz yaranır? Onun atasının vaxtında da, Hafiz Əsədin vaxtında da çox güclü etiraz, sadəcə ordu güclü idi, qiyam yolu ilə yatırdı. Hətta Suriyanın ordusu Livana müdaxilə etmişdi. Mən özüm Beyrutda doğmuşam və görmüşəm ki, Suriya ordusu Beyrutda yerləşdi. Hətta Livanın daxili işlərinə də qarışmışlar. Suriya öz ordusu ilə bu qiyamları yatırırdı. Müxtəlif atasının vaxtında da müxtəlif şəhərlərdə etiraz dalğaları yatırılırdı. Amma mən sizinlə razıyam. 5 il bundan qabaq bəli problemlər yox idi. Mən özüm də Hələbdə olmuşdum. Hələb çox inkişaf etmiş şəhərlərdən biri idi. Amma yenə də, yəni islahat aparmadıqda insanların o istək və arzularını yerinə yetirmədikdə burada bir partlayış yaranır. Yəni beynəlxalq həm poligona çevrilir. Üstə gəldi xarici oyunçular ki, məsələn Əsəd rejimində müəyyən ərəb ölkələrinə münasibətində problemlər var. Onlar oyunçuya çevrilir və sənin daxili işlərinə qarışır. Türkiyənin özünü götürür. Bu prosesdə ilk başlayanda 2011-ci ildə Türkiyənin keçmiş xarici işlər naziri Əhməd Davutoğlu sürəkli olaraq getdi Dəməşqə. Ailəvi bəli dost idilər. Əsədlə Ərdoğan hətta bir yerdə Antaliyada dincəlirdilər. Orada dedi Davudoğlu, dəfələrlə Əsədə dedi ki, islahat aparın, biz sizə dəstək verəcək. 10 dəfə səfər etdi Dəməşqə. Əsəd dedi ki, bəli, vəd etdi ki, islahatları aparacam ki, problemlə üzləşmədi. O islahat, bu islahat, heç bir islahat aparılmadı. Ortada dedi, biz bu nəticəni görürük. Təşəkkür edirəm. Rəşad müəllim, vaxtımız da sona çatır. Mən sonuncu sualı istəyirəm, sizdən soruşam. Bu hadisələr, xüsusən səfirin Türkiyədə öldürülmə hadisəsi, dünyada hər hansı bir ciddi problemə və yaxud da belə deyə 3-cü dünya müharibəsinin başlanmasına səbəb ola bilər. Baxmayaraq ki, artıq bəzi ekspertlər 3-cü dünya müharibəsinin getdiyini iddia edirlər. Ya düşünmürəm ki, yəni bu məsələ o səhddə gedib çıxacaq, amma hörmətli İlxan müəllim dediyinə, əgər biz başqa bir prizmadan baxsaq, yəni istənilən ölkədə hakimiyyətin problemi ola bilər. Deyək ki, bu günlərim Azərbaycanda çox ciddi siyasi, iqtisadi islahatlara yəni gedilməlidir. Yəni Azərbaycanda həddindən artıqdır gərgin vəziyyətdir. Yəni iqtisadi cəhətdən ölkə yəni çox pis duruma düşüb. İndi yəni bu günlərin bu hakimiyyət də islahatlara getmir. Əvəzində Netanyahu gəlir, deyir ki, dövlətin təhlükəsizliyini, hətta dövlət çevrilişinin qarşısına alınmaq funksiyalarını biz İsrail olaraq öz öhdəmizə götürürük. Masonların da generalları burada fəaliyyətə başlayır. Bəli, bu Netanyahu-lar da dedilər. Yox, Masadın rəhbərinin açıqlamasında bu barədə o söz keçmişdi. O söz keçmişdi. Bəli. Yəni açıqlamada keçmişdi. Yəni hətta mən onların mətbuatına istinadən deyirəm. Onu da yaxşı, bu günlərin hakimiyyət çox ciddi islahat tələb olunduğu halda islahata getmir. Və müxalifət də təbii ki zaman-zaman da çıxıb buna etiraz edib və nə qədər də siyasi dustaqlarımız var. Yəni 160 nəfər hələ bu günlərim sənədlə təqdim edirlər, amma nə qədər insanlar da həmin kateqoriyaya daxil olmalıdırlar. Onda belə çıxaq ki, yəni bu günlərim bu müxalifət hakimiyyətə hətta təkliflərini də verir, hakimiyyət isə buna getmir. Yaxşı, hansısa maraqlı xarici qüvvələr gəlir bu müxalifəti silahlandırsın ki, durun məsələni silah yolu ilə həll edin. Hansı nəticə gedib çıxa bilər? Ona görə, yəni özümüzə baxaq, bu bizdə nə nəticə verə bilər, onda Suriyada nə nəticə verməli idi. Yəni Suriya müxalifətini silahlandırıb, orada deyək ki, etiraz edənlər var idi. Bunları həbs eləyirdilər, bunlara qarşı qanuna zidd hərəkətlər eləyirdilər. Ona görə də bunu silahlandırdılar, məsələ həll olunur. Yox, Şahin bəy özü də dedi ki, bu günlərim, yəni Libya nə vəziyyətdədir? Nə oldu? Nəyə çatdı ki bu xalq? İraq nə gündədir, nə vəziyyətdədir, nəyə çatdı? Suriyanda bu gündən sonra nə qədər illər lazımdır ki bu ölkə bərpa olunsun? Yəni məsələlərin bu yolda həlli yoxdur. Vaxtımız artıq sona çatır. İlxan bəy, sizin əlavə öz varsa, yəni qısa şəkildə deyilin. Yəni, mən qısa şəkildə son əlavəm, dövlət o qədər güclü olmalı ki, imkan verməməli ki, xarici müdaxilələr olsun. İslahatlar deyil, bəli, islahatlar Azərbaycanda zəruridir. Mən 90-cı illərin əvvəllərini xatırım. Məhz
özbaşınalığın islahatdan aparılmamasının və xarici müdaxilənin nəticəsi olur ki, biz az qala vətəndaş müharibəsinin astanasına gəlir. Ona görə biz Azərbaycanın güclü olmasını istəyirik ki, demokratik institutların güclü olmasını istəyirik ki, orada baş verənlər Azərbaycanda təkrarlanmasın. Təşəkkür edirəm. Dəyərli izləyicilər, bizim artıq vaxtımız sona çatdı. Biz Rusiyanın Türkiyədəki səfiri Andrey Karlovun öldürülməsi məsələsini müzakirə etdik.